Diqqət Oğuz rayonunda nəvəbabasını döyərək ağır xəsarət yetirib. Xəbərə keçməzdən öncə kanalımıza abunə olmağa və videonu bəyənməyi unutmayın. Sizin dəstəyiniz bizim üçün çox əhəmilidir. Reportun Şəmorqap bürosunun məlumatına görə hadisə rayonun Tərkəş kəndində baş verib. Belə ki, hadisə bu gün axşam saatlarında kənd sakini 1941-ci il təvəllüdlü Nərman Bahar oğlu Kərimov müxtəlif dərəcəli bədən xəsarətləri ilə Oğuz rayon mərkəzi xəçxanasına daxil olub. Müayinə zamanı məlum olub ki, 80 yaşlı Nərman Kərimov öz doğma ona nəvəsi 30 yaşlı Orxan Dağdal oğlu Kərimov deyib. Xəstəxanada ilkin tibbi yardım göstərilən babanın vəziyyəti ağır olduğu üçün Şəkir rayon mərkəzi xəstəxanasına göndərilib. Hadisənin hansı səbəbdən baş verməsi məlum deyil. Faktla bağlı Oğuz rayon polisi tərəfindən araşdırma aparılır. Ən tez xəbərlərdən tez məlumatlanmaq üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.